Azərbaycanda 100 min avtomobilə düşən ölüm sayı 59-dur ki, bu Gürcüstan və Türkiyədə müvafiq olaraq 40 və 30 rəqəmlərinin civarındadır. Avropada isə bu ən ideal rəqəmlər Niderland, Böyük Britaniya və İsveçdə qeydə alınır ki, bu da müvafiq olaraq 8, 7 və 5 rəqəmdir. Ümumiyyətlə Azərbaycanda nəqliyyat məsələləri ilə bağlı danışarkən iki məqama əsasən fikir verməliyik. Bu birinci məqam ondan ibarətdir ki, nəqliyyatın axını, bu xüsusən də Bakıda son dövrlərdə çox ciddi problem yaşanır və bu daha çox sosial mediada, kütləvi informasiya vasitələrində müzakirə olunur. Bununla bağlı məsələlər aydındır. Yəni bunu çox müzakirə edirik, tənqidlər çoxdur və çıxış yolları da, fərqli çıxış yolları da olsa, bir mənalı qarşılanmasa da bir çox çıxış yolları təklif edilir. Həm dövlət tərəfindən, həm qeyri-hökumət təşkilatları tərəfindən, həm də ümumiyyətlə vətəndaş cəmiyyəti və insanlar tərəfindən. Amma ikinci məsələ ki var, bu məsələ çox az müzakirə olunur və bu özü də ilk məsələ kimi önəmli bir rol oynayır nəqliyyatın idarə edilməsində. Bu nədir? Ümumiyyətlə nəqliyyat təhlükəsizliyidir bu. Bu necə özünü göstərir? Nəqliyyat təhlükəsizliyi o deməkdir ki, nəqliyyat vasitələri və piyadaların bir-biri ilə ünsiyyətdə olub, onların arasında baş verən hadisələr və bu hadisələrin gətirdiyi fəsadlar. Bu əslində çox ciddi məsələdir və təəssüf ki, ölkəmizdə bu məsələyə nəzəri olaraq fikir verilsə də, praktikada bunun tətbiqini elə də çox görmürük və bunun nəticəsi əslində statistikalarda əks olunur. 2018-ci ildə Azərbaycanda yol nəqliyyat hadisələri üzrə ölüm sayı 722 nəfər idi, 2019-da isə artıq 821 nəfərə qalxmışdır. Yəni bu 100 nəfərə yaxın bir artımdır və düşünürəm ki, bu özü çox ciddi rəqəmdir. Yəni 2019-dan sonraki statistikaya biz çox da istinad etmirik, çünki bildiyiniz kimi pandemiya baş verdi, nəqliyyat axını azaldı, insanlar çölə çıxa bilmədi. Ona görə bizim əlimizdə ən çox 2019-a qədər olan statistika daha önəmli rol oynayır. Bu statistikaya istinad edərkən təbii ki, qonşu ölkələr, Avropa və digər yerlərdəki statistika ilə də müqayisə etməyə çalışırıq. İlk baxışda bu 800-ə yaxın bir rəqəm çox da qorxulu görünməyə bilər, amma qonşu ölkələr, xüsusən Türkiyə və Gürcüstanla müqayisə etdiyimiz zaman Gürcüstanda bu rəqəm 400-500 arasıdır ki, Gürcüstan onsuz da Azərbaycanla müqayisədə sürücülərin daha aqressiv yol hərəkətində iştirak etdiyi, üstəgəl də dağlıq relyef şəraitinə və belə deyək, dəyişkən hava şəraitinə malik olan bir ölkədir ki, normal şəraitdə orada yol qəza hadisələrinin sayı və belə deyək, miqyası bizdən əslində çox olmalıdır. Amma biz reallıqda bunu görmürük. Digər bir statistika isə daha kəskin nəzərə çarpır və reallığı daha da kəskin əks elətdirir. Bu nə statistikadır? 100 min nəfərə və 100 min avtomobilə düşən qəza sayı. Bu say demək olar ki, Azərbaycanda Avropa ilə istənilən ölkəsi ilə müqayisə etdikdə olduqca yüksək və qorxulu bir rəqəmdir. Azərbaycanda 100 min avtomobilə düşən ölüm sayı 59-dur ki, bu Gürcüstan və Türkiyədə müvafiq olaraq 40 və 30 rəqəmlərinin civarındadır. Avropada isə bu ən ideal rəqəmlər Niderland, Böyük Britaniya və İsveçdə qeydə alınır ki, bu da müvafiq olaraq 8, 7 və 5 rəqəmdir. Yəni təsəvvür edin, müqayisə aparaq. Azərbaycanda 100 min avtomobilə düşən ölüm sayı 59, İsveçdə isə 5. Və burada bir digər məqamı da haşiyədən çıxıb qeyd etmək istəyirəm ki, İsveç özü də şimal iqlimində, kəskin bir iqlimdə yerləşən bir ölkədir. Orada 3 aydan çox kəskin qış rejimi müşahidə olunur və yollar buzlaşma, üstəgəl də yağıntının miqdarı olduqca çox olur ki, bu da ümumiyyətlə qəza şəraiti yaradan faktorlardan biridir. Buna rəğmən İsveç bu rəqəmi 5-ə endirə bilib və İsveçin gələcək hədəflərində bu rəqəmi ümumiyyətlə sıfıra endirmək nəzərdə tutulur. Bəs İsveç bunu necə edir? Gəlin buna baxaq. İsveçin Vision Zero adlı nəqliyyat təhlükəsizliyi ilə bağlı uzun müddətli bir proqramı var. Bu proqram nə deyir? Bu proqram əslində demir ki, yol nəqliyyat hadisəsi baş verirsə, bunun günahkarı sürət həddini aşan sürücülərdir, deyək ki, içkili sürücülərdir, məsuliyyətsiz sürücülərdir və yaxud da ikinci tərəfdən
yolu normal qaydada keçməyən piyadalardır, diqqətsiz piyadalardır və yaxud da telefonla oynayan piyadalardır. Yəni yola fikir verir. İsveç bunu inkar edir. İsveç bunu problem olaraq görmür. İsveç nə deyir? Deyir ki, sürücülər və piyadalar diqqətsiz ola bilər, məsuliyyətsiz ola bilər. İnsan faktoru var burada. İnsan heç bir ideal bir varlıq deyil, insan bir robot deyil. Ona görə də biz nə etməliyik? Biz elə bir şərait, elə bir infrastruktur qurmalıyıq ki, nə piyadalar, nə də sürücülər ölümlə üzləşməsinlər. Yəni onlar qəza şəraiti yaratsalar belə, orada ölüm halı, xəsarət halı ümumiyyətlə olmasın. Bəs buna necə nail olurlar? Yol hərəkət infrastrukturunun mükəmməlləşdirilməsi ilə, məsələn, təhlükəsizlik tədbirləridir, daha nəzərə çarpan piyada keçidləridir, sürət həddinin aşağı salınması və yaxud inzibati tədbirlər yox, sürətin və nəqliyyat axınının sakitləşdirilməsi metodu ki, indi bununla da mən danışacağam. İndi isə keçək Azərbaycana. Azərbaycanda da əslində nəzəriyyədə dövlət başçısının 2019-2023-cü illər yol hərəkətinə dair təhlükəsizlik proqramı var və bu təhlükəsizlik proqramının məqsədi olaraq bayaq dediyim o 800 üzəri bir rəqəmin 525-ə heç olmasa endirilməsi nəzərdə tutulub ki, yəni 2023-cü ilə qoyduğunuz hədəf 525 və ondan daha aşağı olmalıdır. Bəs reallıqda bu praktikada necə tətbiq olunur? Mən burada baş verən problemləri sizə göstərmək istəyirəm. Ümumiyyətlə, yol nəqliyyat təhlükəsizliyi ilə bağlı problemlərə fokuslanarkən iki məsələyə diqqət eləməliyik. Bir, şəhərdaxili nəqliyyat axınındakı problemlər, bunu əsasən Bakıdakı vəziyyəti göstərmək olar. İkinci isə ümumiyyətlə şəhərlər arası yollardakı problemlərlə bağlı. Gəlin birincidən başlayaq. Bakıda hansı problemlər var ki, bu yol qəza hadisələrinə və xüsusən də piyadaların ölümünə səbəb olur? Birinci məsələ, yolların çox enli olması və sürət həddinin aşılmasına şərait yaradılması. Məsələn, burada misal göstərmək olar Yusif Səfərov küçəsini. Yəni 1 kilometrdən biraz uzun bir küçə şəhərin çox sıx məskunlaşmış hissəsində yerləşir. Buna baxmayaraq, hərəkət zolaqlarının sayı kifayət qədər böyükdür. Keçidlər demək olar ki, nəzərə alınmayıb və piyada keçidləri insanları yer altına düşməyə və pilləkənlərdən istifadə etməyə yönləndirir. İlk öncə onu qeyd eləmək istəyirəm ki, piyada keçidlərinin yer altına yönləndirilməsi özü bir problemli yanaşmadır və əhalinin təxminən 30%-nin artıq bu piyada olaraq bundan istifadə edə bilməməsinə şərait yaradır. Bunlar kimlərdir? Yaşlı insanlardır, hansı ki hərəkət məhdudiyyəti var, körpəli insanlardır, hansı ki məsələn mənim şəxsən öz övladım var və onu uşaq arabasında gəzdirirəm və mən demək olar ki, yeraltı və yerüstü piyada keçidlərindən istifadə edə bilməm. Bu texniki olaraq mümkünsüzdür. Yəni o ağırlığında arabanı hər dəfə götürüb daşımaq bu mümkün deyil və nəzəri olaraq mən məcburam ki, yolun üzərindən keçim və həm öz həyatıma, həm də övladımın həyatına təhlükə yaradım. Bu birinci məsələ. İkinci məsələ nədən ibarətdir? Nəqliyyat axınının sakitləşdirilməsi ilə bağlı ümumiyyətlə Bakıda işlər görülmür. Sakitləşdirmə deyəndə nə nəzərdə tutulur? Məsələn, məhəllə arası yollar çəkilir, asfalt örtüyü qurulur və bu məsələdə açığı Azərbaycan dünyada qabaqcıl yerlərdən birindədir. Yəni asfalt keyfiyyəti, infrastruktur çox yaxşıdır. Amma səkilərin eni, standartları nəzərə alınmır və bəzən səkilər ümumiyyətlə olmur və insanlar məcbur olur yol hərəkəti olan, avtomobil hərəkəti olan hissədən istifadə etməyə. Digər məsələ isə bayaq dediyim kimi piyada keçidlərinin düzgün qurulmaması və yeraltı, yerüstü keçidlərlə bağlıdır. Bununla bağlı isə statistikanı harda görürük? Piyada vurulması ilə bağlı nəqliyyat hadisələri ən çox elə piyada keçidlərinin yanında baş verir. Bu səbəbi çox açıqdır. İnsanlar yorğun olurlar, piyada keçidləri bir-birinə məsafələri həm çoxdur, həm də pilləkənlər çoxdur. İnsanlar piyada keçidinə, yerüstü piyada keçidinə çıxmaq istəmir və yaxud yeraltı piyada keçidinə düşmək istəmirlər. Və nəticə olaraq həmin yerdən yolu keçirlər. Sürücülər isə düşünür ki, həmin yerdə onsuz da piyada keçidi var və mən orada yolumda piyada onsuz da görməyəcəm və onların müəyyən qədər rahatlığına səbəb olur və sürət həddini azaltmırlar, diqqətləri fokuslanmırlar və elə həmin nöqtələrdə çox ağır yol qəza hadisələri baş verir. Bu üçüncü məsələ isə yol nəqliyyat hadisələrində
piyadaların və sürücülərin bir-birini görməməsi ilə bağlıdır, xüsusən də günün qaranlıq şəraitində. Bununla bağlı ölkə başçısının da bir çox rəyləri var idi ki, Bakı nə qədər gözəl şəhər olsa da, mərkəzdən biraz uzaqlaşdıqca işıqlandırma ilə bağlı ciddi problemlər var və bununla bağlı problemlər öz əksini tapmalıdır. Təəssüf ki, bununla bağlı da problemlər əksini tapmır və piyada keçidlərinin işıqlandırılması ilə bağlı ciddi problemlər hələ də qalır. İkinci məsələyə keçmək istəyirəm. Bu məsələ dediyim kimi şəhərkənarı yollardakı problemlərlə bağlıdır. Ümumiyyətlə, yəni hamımız Bakıdan rayonlara, digər şəhərlərə hərəkət edirik. Avtomobil sürənlər xüsusən bu problemləri hiss edirlər. Avtomagistral və yaxud Avropada, Amerikada avtoban adlanan yollar tamamilə səhv qurulub. Burada problem nədir? Məsələn, 110 hərəkət sürətinə icazə verən yolda yaşayış məntəqəsinə yaxınlaşan bir yerdə birdən-birə sürəti 70-ə və yaxud 60-a salmağı məcbur edir. Çünki avtobanın ortasından piyada keçidi qurulub və normalda dünya praktikasında yerüstü və yeraltı piyada keçidləri avtobanlarda və yaşayış məntəqələrindən kənarda olmalıdır ki, oranın yol nəqliyyat axınına mane olmasın. Bu şəhərdə olmalı deyil, yol kənarı. Amma müəyyən büdcə problemləri məsələlərinə görə, bəlkə digər məsələlərə görə bizdə yəni şəhərlərarası yollarda, elə Bakının özündən Bakı kəndlərinə gedən yollarda da bu problem var. Piyada keçidlərinin sayı azdır və avtobanlarda piyada keçidlərinin olmaması insanların yolu avtobanın özündən keçməsinə səbəb olur ki, bu da böyük sürət həddində qəzalara səbəb olur. Həll yolları əslində çox sadədir. Yəni özümüzdən velosipedi yenidən kəşf etməyə ehtiyac yoxdur. Yəni Avropada bununla bağlı həll yolları düşünülüb. Şəhər daxili yollarda nəqliyyatı sakitləşdirmək lazımdır. Piyada keçidlərində baryerlər qoyulmalıdır. Məsələn, bu baryerlər nədir? Yolun iki tərəfin arasında bir təhlükəsizlik adaları qoyulur ki, insan yolun bir tərəfini keçdikdən sonra orada dayanıb növbəti yolun növbəti hissəsini gözləyə bilir və üstəgələ bu adaların olması həmin hissədə sürücülərin məcburən sürəti aşağı salmasına və adaya fokuslanmasına səbəb olur. Yəni həm piyadanı görürlər, həm də piyadanı görməsələr belə sürət azdır deyə qəza riski azalmış olur. Avtobanlarda isə vəziyyət olmalıdır ki, şəhərdən və yaxud da hansısa bir yaşayış məntəqəsindən keçən hissələr ya yeraltı, ya yerüstü formada ya endirilib, ya qaldırılmalıdır ki, piyadaların avtobanın ya altından, ya üstündən maneəsiz keçidi təmin olunsun. Digər bir məsələ isə şəhərlərarası yollarda baryerlərlə bağlıdır. Bir çox hissələrdə baryerlərlə bağlı problemlər var və o baryerlərin olması belə qəza riskini, yəni qəza onsuz da baş verə bilər, amma qəzalarda ölüm riskini aşağı salır. Çünki qəzaların ən çox baş verdiyi səbəblərdən biri avtomobilin idarəetməni itirərək baryer olmayan bir hissədən keçib yolun digər hərəkət hissəsinə, əks hərəkət hissəsinə keçməsidir ki, orada da toqquşma baş verir və qəza ölümcül olur. Lakin burada baryerlər düzgün qurulsa, zolaqlar düzgün təmin edilsə, qəza sadəcə avtomobilin əzilməsi ilə bitə bilər. Dediyim kimi, 2023-ə qədər hələ vaxtımız var. Ölkədəki qurumlar problemlərdən xəbərdardır. Sadəcə olaraq real addımlar atılmalıdır ki, bu rəqəmləri endirə bilək. Yəni əslində qarşımızda çox böyük bir gediləsi yol var və bu rəqəmləri endirmək ən azından Avropanın orta səviyyəsinə, Bolqarıstan, Latviya və digər kimi ölkələrin səviyyəsinə çatdırıb ondan sonrasına baxmaq mümkündür. Thank you.